Vyetnam müharibəsində qazanılan qələbəni əbədiləşdirmək üçün yaradılacaq Zəfər Muzeyi fondunun eksponatlarının bir hissəsi Azərbaycan İstiqlal Muzeyində yerləşir. Vətən müharibəsində qəhrəmancasına vuruşan şəhidlərin şəxsi əşyaları ilə yanaşı, Azərbaycan əhalisinə qarşı istifadə olunan müxtəlif növ silahlar, mərmi qalıqları da toplanılır. Vətən müharibəsi memorial kompleksi və Zəfər Muzeyi fondunun təşkil edilməsi üçün lazımi materialların toplanmasına yanvar ayından başlanılır. Bugünə qədər fonda 1500-dən çox eksponat təqdim edilir. Azərbaycan İstiqlal Müzeyinin icraçı direktor Səidi Mirzəyevli onların hər birinin qablaşdırılaraq sənətləşdirildiyini və qorunduğunu qeyd edib. Azərbaycan Respublikası Müdafiə Sənayesi Nazirliyi, Azərbaycan Respublikası Müdafiə Nazirliyi, ANAMA, Dövlət Təhlükəsizlik Xidməti, müxtəlif digər qurumlar tərəfindən həm hərbi qənimətlər, həm həmin qurumlarda istehsal olunmuş silah nümunələrinin maketləri, həmin qurumlarda çalışmış, xidmət keçmiş şəhidlərimizin şəxsi əşyaları muzeyə təhvil verilmişdi Zəfər Muzeyin fondunun komplektləşdirilməsi məqsədilə və eyni zamanda da 44 günlük vətən müharibəsində şəhid olmuş hərbiçilərimizin ailəsi üzvləri tərəfindən onlara məxsus şəxsi əşyalar, fotolar, geyim nümunələri, aksesuarları, məktubları, əl yazmaları, tələbəlik dövrünü əks elətdirən sənəd nümunələri və s. İstiqlal Muzeyinə, Zəfər Muzeyi üçün təhvil verilir. Səidi Mirzəyevli bildirib ki, fondun təşkili üçün lazımi materialların toplanması işi mütəmadi olaraq davam etdirilir. Müdafiə Nazirliyindən və digər qurumlardan da ermənilərə aid olan əşyalardır, onların geyim formalardır, hücum zirehli, yəni zireh nümunələrdir. Onların Azərbaycan kəndlərinin, şəhərlərinin dəyişdirilmiş adlarını əks olunduğu plakatlardır. Təbii ki, olan üzərində Azərbaycan ordusunun əskərlərinin atəş nəticəsində dəlilmiş nümunələrini də biz görə bilərik. Bundan əlavə onlara aid olan müxtəlif sənəd nümunələri, xəritə nümunələridir, kitablar, kitabçalar və s. Bunlar İstiqlal Muzeyi, yəni Zəfər Muzeyinin fonduna təhvil verilir. Vətən müharibəsi memorial kompleksi və Zəfər Muzeyi inşa edildikdən sonra bu eksponatlar Azərbaycan İstiqlal Muzeyi tərəfindən onlara təhvil veriləcək. Bundan sonra vətəndaşlar həmin əşyaları Zəfər Muzeyində görəcəklər. Daha bir şəhid ailəsi ona məxsus əşyaları fonda təqdim etmək üçün gəlir. Evin tək uşağı olan Rüfət Əsgərov oktyabrın 28-də Xocavənd uğrunda gedən döyüşlərdə şəhid olur. Anası Aynur Əsgərova şəhidin xatirəsinin əbədləşdirilməsi üçün onun şəkillərini, sevimli əşyalarını, ali təhsil haqqında sənədlərini, kitabçasında yazdığı son yazılarını fonda təqdim edir. Ən sevimli köynəyini onu verdim müzeyə. Onun saatına, qol saatına. Rüfət 3 yaşından namaz qılırdı. Əskər gedəndə də saçını keçəl qırxmışdı bir 2 ay qabaq. Elə keçəl gəzirdi, o papağı da qoyurdu başına. Bir şəkilini verdim onun, vayinli paltarda bir şəkilini. Bir də xoşbəxtan bir şəkili var, onu verdim ona. Çox gözəl şəkildi, güllər gülür, gözləri gülür. 44 günlük vətən müharibəsində Azərbaycan ordusu Ali Başkomandanın rəhbərliyi ilə tarix yazdı. Artıq Hərbi Qənimətlər Parkında bu tarixin izlərini görürük. Tezliklə inşa ediləcək Zəfər Muzeyində isə tarixi qızıl hərflə yazanlar, əbədiləşən qəhrəmanlar erməni vandallığının izləri ilə tanış olacaq. Aytən Zəhra, Əhməd Xəlilov, Bəxtiyar Məmmədov, Əziz İşin TV.